Amerika Birləşmiş Ştatının Baylor Tibb Kollecinin psixiatrı Asim Şahın sözlərinə görə, ən çox tənha insanlar stresin təhlükəli təsirlərinə məruz qalır. Bir insanın dəyişmiş davranışına başqalarının reaksiya verməməsi səbəbiylə psixoloji vəziyyətin pisləşməsinə kömək eləyir. Psixiatr stresin tədricən yığıldığını bildirib. Bundan əlavə, saç tökülməsi və sağlamlığın açıq şəkildə pisləşməsi kimi əhəmiyyətli simptomların görünməsi üçün aylar çəkə bilər. Onun fikrincə, daim tək qalmaq insanı yaxınlarının dəstəyini almaq imkanından məhrum eləyir. Ailə və dostlar isə insanın davranışında stresdən xəbər verən dəyişiklikləri ilk olaraq hiss edirlər. Həkim qeyd edir ki, emosional soyuqluq, həyata marağın itməsi, vaxtı ilə həzz gətirən işlərlə məşğul olmaq istəməmək, əsəbilik, qorxu, yemək vərdişlərində dəyişiklik stresin ilkin əlamətləridir. İnsan bunu anlamaya bilər və nəticədə müalicə gecikir, psixi sağlamlıq pisləşir. Stres insanın fizioloji sağlamlığına da mənfi təsir göstərərək yuxusuzluğa, ürək damar xəstəliklərinə və immunitetin zəifləməsinə səbəb olur. Stresi azaltmaq üçün doktor Şah fiziki fəaliyyət və istirahət məşqlərindən başlamağı tövsiyə edib.